Müdafiə Nazirliyinin mətbuat xidmətinin sabiq rəisi Eldar Sabiroğlu Mübariz Məsimovun gəmisinin batmasına reaksiya verərək Facebookda status yazıb. Stat. Nələr baş verir, həqiqətən anlamaq olmur. Məmmədəmin Rəsulzadənin adını daşıyan gəmi barədə son olay və gəminin vurulması xeyli əvvəl başlanan söz-söhbətin üzərindən qaranlıq pərdəni götürdü. Bu təxribatdırsa, hansı mərkəzlərdə hazırlandığı mütləq aydınlaşmalıdır. Azərbaycan hakimiyyəti bu məsələdə daha maraqlı olmalıdır. Nəyə görə bu məqamı xüsusi qeyd edirəm? Yəqin ki, mənə başa düşmək çətin deyil. Çünki təxribatın mənbəyi müəyyən edilməmiş hədəfin istiqaməti barədə məqsədli nəticələrə rast gəlirik. Ona görə də Azərbaycanın və Türkiyənin təhlükəsizlik orqanları bu təxribatı imza atan qüvvələrin ifşa edilməsində birgə maraq nümayiş etdirməlidir. Statın sonu.